Və avtobus hadisələrindən danışacağıq. Sərnişin, yoxsa belə deyək, sürücü hansı haqlıdır? Bir tərəfdə döyüş meydanı, digər tərəfdə isə son zamanlar heç də ondan geri qalmayan sərnişin avtobusları. Nə qədər qəribə olsa da, oxşar mənzərədir. Hər ikisində döyən də var, döyülən də. Bəli, sərnişin avtobuslarımız son zamanlar sanki bir döyüş meydanı xatırladır. Bir-birinin sözünü həzm etməyən sürücü və sərnişin sonda yumruğu əl atır. Hətta bir-birinə ən ağır pis sözlər deməkdən də çəkinmirlər. Son zamanlar paytaxtda avtobus sürücüləri ilə sərnişinlər arasında tez-tez belə hadisələr baş verir. Sürücülərin sərnişinlər tərəfindən hədə-qorxuya və ya fiziki hücuma məruz qalması ilə bağlı videolar sosial şəbəkələrdə paylaşılır. Bunun səbəbləri, yəni bir-iki deyil, çox müxtəlif səbəblər ola bilər. Bu düzgün həyat sürməmək, yuxusuzluq, sürətli gərgin olmaq, işin çoxluğu və ya ailədəki insanlar, yaxın insanlar tərəfdən görən bir şiddət ola bilər. Həmin davalar ona görə baş verir ki, münasibətlər hüquq müstəvisində deyil. Gərək avtobus sürücüsü də sərnişin daşıma qaydalarına, nəqliyyat vasitəsini idarə etmə qaydalarına, avtobus sürücüsünə dair bütün tələbləri yerinə yetirsin. Eyni zamanda sərnişin də özünü sərnişin kimi hüquq normalarında nəzərə tutulmuş vəzifələrini yerinə yetirsin. Artıq hərəkətlər eləməsin. Avtobuslarda sürücü sərnişin mübahisələri artıq daha böyük miqyas alır. Sonda isə sürücü sərnişini, sərnişin isə sürücünü ittiham edir. Arxadan bilirəm, icazə yoxdur, yəni icazə vermirlər. Yəni qanun qayda var, qabaqda min arxadan düş. Qaytarmışam, dalı gəl, ağzına gəlin, nalayıq sürüşəyir, qadın xeylədir, nə deyəsən? Yalvarmaqla, zəndən bir təhlükə şeylə dil tapırıq ki, belə olmaz. 30-40 nəfər yığır avtobusda, yeri gələndə saxlayır, yeri gələndə saxlamır. Biz həmişə təhqirci sözlər deyirlər. Bəs kimdir günahkar, sürücü yoxsa sərnişin? Bu konfliktlərin baş verməsi bir tərəfli izah etmək olmaz. Bəs sürücüləri sərnişinlərin, sərnişinləri isə sürücülərin hücumundan necə qorumaq olar? Sərnişinlə sürücünün ünsiyyətini minimuma endirən xüsusi təhlükəsizlik kabinaların olması və ya tutaq ki, hansısa bir maneələrin quraşdırılması ki, yəni bu kimi halların biz şahidi olmayaq. Maraqlıdır, bizim avtobuslarda bu təcrübədən istifadə edilsə hansı nəticəni verər? İzolyasiya eləyəndə onun qapısı betondan, dəmirdən deyil, çox qapı açılan qapıdır. Yaxud da izolyasiya əslində yarım izolyasiya olur ki, sürücüyə fiziki təsir olmasın, məsələn, kənardan fiziki təsir olmasın. Hələlik isə kimin haqlı, kimin haqsız olduğunu demək çətindir. Ekspertlər hesab edirlər ki, marşrut avtobuslarında çalışan sürücülər sərnişinlərlə davranış mədəniyyəti ilə bağlı xüsusi kurslar və müsabiqələrə cəlb olunmalı, sərnişinlərin maariflənmələri üçün televiziyalarda və digər mətbuat orqanlarında sosial reklamlar yerləşdirilməli, nəqliyyat işçilərinin də davranış etikası kodeksi qəbul olunmalıdır. Dayanacaqlarda roliklərin yerləşdirilməsi sürücü mədəniyyətinin və sərnişin mədəniyyətinin artırılması ilə bağlı məsələlərə geniş yer verilərsə, bu da bir pozitiv hal olar ki, belə halların aradan qaldırılmasında öz köməkliyini göstərmiş olar. Onu vurma, onu bir daha görməyəcəksən. Axı o 10 dəqiqə, 20 dəqiqə, ən uzağı yarım saat sonra düşəcək. Mürvət Zalikoğlu, Nurlan Əlməmmədov, Space.